Mən bir gün Xocavənd rayon icra hakimiyyəti Eyvaz Hüseynovun yanına getdim və 26 ildə mənə heç bir nəzarət eləmədiyini və yardımların bir dəfə də olsun tələb elədim ki, mən haçan qol çəkib, qol göstərin görüm, nəyə qol çəkmişəm, nə almışam. Qarşısında mənə dedilər ki, verilən yardımların çekləri yandırılıb. Bu bir. İkinci dəfə, bir dəfə getdim, dedim, qəsəbə tikilirdi, Xocavənd rayonunda qəsəbə tikilirdi. Xahiş elədim ki, qəsəbədə mənə də ev versin, iki şəhid vermiş anayam. Bakıda hal-hazırda bacımın evində yaşayıram. Bu da açıq bəllidir. Mən bacımın evində yaşayıram 26 ildir. Həyat ayrı ev olduğuna görə mane olan yoxdur. Qızım da orada gəlindi, kürəkənim yol verir ki, yaşa, nə qədər istəyirsən, yaşa. Ancaq mən tələb elədim ki, qəsəbədə mənə də ev versinlər. Söz verdi ki, verəcəm. Sevinə-sevinə gəldim Bakıya. Qəsəbə tikildi, satıldı, qutardı. Getdim, dedim, nə oldu? Dedi, mənlik deyil. Bu bir. İkinci dəfə getdim, torpaqlar paylanırdı. Haramı deyilən zona var. Haramıdan torpaqlar paylanırdı. Mən də getdim, istədim ki, ailəmi dolandırmaq üçün torpaq sahəsi alın, taxıl əkim biçim, uşaqlarımı dolandırım. Mən ondan çörək istəməmişəm, pul istəməmişəm, torpağı alıb taxıl əkmək istəmişəm, qazanc eləmək istəmişəm, uşaqlarımı firavan dolandırmaq istəmişəm, iki şəhidimin əsasında. Oğlum da yoldaşım da, oğlum hal-hazırda Şəhidlər xiyabanındadır, yoldaşım da Füzuli xiyabanında dəfin olunubdur. Torpaqları istəyəndə söz verdi ki, get sabah gələrsən. Qaldım, Beyləqan zonasında qaldım, qohum evində, səhəri getdim, binanın qarşısında gün axşama qədər durdum, işə çıxmadı. Səhəri bir də axşama qədər durdum, işə çıxmadı. Bəs yaxşı söz verdi, niyə işə çıxmışsan, məndən qorxursan, çıx ya yox denə, ya hə denə. İki gün, üç gün orada binanın qarşısında ayaq üstə qalmışam, oturacaq yox, su yox, ayaq üstə ayaqlarım şişib dağılıb, bilmirdim ki, ayaqlarımı hara qoyub. Adam başçı şəhid anasına bu qədər əziyyət verər, yaxşı vermirsən, vermirsən, yaxşı eləyirsən. Sonradan mavininə getdim, mavinin yanına, Azərin yanına. Azərin yanına getdim, Azər dedi ki, 20 hektar torpaq verəcəyik sənə. Dedim, niyə çıxıb özü demir ki, sənə 20 hektar torpaq verəcəyik? Mən əsas ondan 100 hektar torpaq tələb eləmişdim. 20 hektarı mənə kimsə əkib, onu bitib, əkib bitən yerdən kiminsə payın kəsib mənə vermək istəyirlər, mən də qəbul eləmədim. Mən kiminsə çörəyinə vais ola bilmərəm. Beləlikdə çıxdım, gəldim, bir neçə aydan sonra bir də getdim. Dedi, gələn mövsündə verərik. Bir də getdim, gələn mövsündə getdim, oktyabr ayında, keçən ilin oktyabr ayında getdim, yenə eşitdi ki, mən gəlmişəm, işə çıxmadı. 3 gün, 4 gün qaldım o binanın qarşısında, Eyvaz Hüseynov işə çıxmadı, mənə cavab vermədi. Mən orada olduğuma görə işə çıxa bilmir, mən gedəndən sonra işə çıxır, arxamca söhüş eləyir, təhqir eləyir. Mən şəhid anaları şəhid verib ki, orqan rəhbərləri, başçı şəhid anasının arxasınca söhüş-söhüş təhqir eləsin, nə söhüşü deyib, layiqsiz söhüşlər deyib, bunu da xəbər veriblər, xəbər verən adamın da danışığı flaşqada yazdırmışam. Flaşqada yazdırmışam. Mən bunun axırına çıxacam. İndi mən belə qərara gəlmişəm ki, mənə heç torpaq lazım deyil. Mən pensiyamdan dolana bilərəm. 11 baş ailəni saxlayıram. Yetişdirirəm 3-4 oğlan nəvəsi. Sabah yenə gedəcək əskərliyə Eyvazla Azəri qoruyacaq. Bunda mənim haqqım çatmır ki, 100 hektar torpaq istəyəm, özləri, orqan, icra rəhbərləri, icranın bütün işçiləri, Xocavənd rayonunun icrasının bütün işçiləri 100 yoxu, 200-300 hektar torpaq əkibdir. Necə ola bilir ki, onlar 300 hektar torpaq əkə bilir, 100 hektarı mənə imkan tapırlar verməyə. Yaxşı, verməsin, amma torpaqları satırlar. Azər xəbər verir ki, güya mən torpağı oturmuşam Bakıda, torpağı alıb satacam. Azər, utanmırsan, Azər, özün satdığın kimi mən də satmaq istəyirəm. İki şəhid verə bilirəm, torpaq alıb sata bilmirəm. Azər kimdir Azər? Azər başçının mavinidir.
Xocavənd Süleymanov. Azər Süleymanov Xocavənd rayonu icra başçısının müavinidir. O informasiya verir ki, o torpaq ona lazım deyil. Gəl gedib oturub Bakıda, onu da gəlib alıb satıb çıxıb gedəcək. Sənə nə boşdur? Sən sata bilsən hektarı 50 manatdan. Yad adamlara, o müharibədən xəbəri olmayan, o küçələrdə gəzən adamlara 300-500 hektarı satıb pulunu ala bilirsən, mən 100 hektar almağa narazılıq eləyirsən, özünə deyirsən ki, satacaq. Sənə nə boşdur, mən satacam ya əkəcəm? Hə? 100 hektar bacı oğlunun adına var. Özünüz əhdi, onların hamısının əhdiyi torpaqlar qohum əqrəbənin adına əhdiriblər hamısını. Hərəsi 2000-dən çox hektar başdı özü, 2000 hektar torpaq əhdi. Hətta 500 hektar onun pambıq sahəsi var. Bunun hamısını mən bilirəm. Mənə də buyurduğu torpaq bir sarılıq təpədə, deyir sana torpaq vermişəm. Eşidirəm ki, bir sarılıq təpədə heç orada kol da bitməz. Niyə? Sən özün əhdiyin yerdən mənə torpaq vermirsən, o sarılıq təpəni göndərirsən ma, özdə 20 hektar. Oradan gəldim, getdim prezident aparatına, Ağali Məmmədov deyilən bir Ağali Əhmədovdur, nədir bilmirəm, yadımdan çıxır. Ağalinin yanına getdim, məsləhət elədim ki, mənə rəhbərlik belə baxır. Ağali götdü, yanımda zəng elədi, nə dedi, demədiysə, ağali də qışqırdı üstümə, torpaq yoxdur, çıx bayra. Niyə? Niyə yoxdur? Sonradan öyrənirəm ki, Eyvazla Ağali qaqadılar. Belə. İndi yaxşı hörmətli prezident, cənab prezident, yalvarıram sizə, xahiş eləyirəm, rəhbərliklərdən xəbərin olsun. Rəhbər qoymuşsunuz ki, cəmaata başçılıq eləsin, cəmaata rəhbərlik eləsin, yoxsa şəhid anaların təhqir eləsin söyüşünə. Bu nə dərəcədə düzgündür? Xahiş eləyirəm, mənə cavab verin. Bu məsələ ilə maraqlanın. Şəhid anası şəhid verir, söyüşlə icra başçısı tərəfindən təhqir olur. Mən buna dözə bilmirəm. Şəhidlərimlə mən fəxr eləmişəm, ancaq bu söyüşə, bu təhqirə dözə bilmirəm. Tələb eləyirəm ki, mənə verdiyiniz yardım hansıdır? Gətirib mənə verdikləri yardıma bax. Buna bax. Bunu şəhid anası geyinərmi? Bax, bunu şəhid anası geyinərmi? Hə? Özdə material, nə materialdır? Cəhənnəm bu material. Bunu şəhid anası geyinərmi? Bu nədir? Şəhid anası belə paltar geyinərmi? Ağbirçək 70 yaşında qadın bunu geyinərmi? Utanmaz, utanmaz mənə göndərdikləri paya bax. Bu payı tələb eləmirəm, heç istəmirəm də. Lazım da deyil. Bir dənə şalvar var, şalvara bax. İyindən baş açılır, iyindən qulaq tutulur. Buna bax, bunu kim mən geyinəcəm bunu? Hə? Bunu... İyinə baxsam bunu, bu nə materialdır, nə şalvardır bu, bunu mənə göndərir, üzümə tutur ki, sənə yardım verirəm. Mənə yardım verməyə, torpaq ver, zəhmət çəkim, əkim uşaqlarımı dolandırım. 11 baş ailəm var, oğlum xəstədir, 2 böyrəyindən əməliyyat olub, iş qüvvəsini itirib. Mən səndən tələb eləyirəm ki, oğlum xəstədir, işi yoxdur, böyrəkləri xəstədir. Mən də istəyirəm ki, taxıl əkim balalarımı dolandırım. Niyə məni söhüşdən təhqir eləyir başçı? Başçını ora qoyublar ki, şəhid anaların söhüşdən təhqir eləsi. Mən bunu tələb eləyirəm ki, torpağı tələb eləmirəm. Mən bunu tələb eləyirəm, cənab prezident, qurban olun, başına dönüm. Şəhid anaları yaman gündədir, şəxsən mən. Nə yaxşı ki, pensiya kəsmirsən şəhidlərə. Yoxsa o pensiya da olmasa, ayaq altında itib batırıq. Həmən pensiyanla dolandırıram 11 baş uşağı. Bu da flaşka. Bax, söydükləri, danışdıqları, bax, bu flaşkada yazılıdır. Bax, bu flaşkada yazılıdır. Çıxartdırmışam hamısı. Bunu tələb eləyəcəm onlardan. Bax bu flaşkada. Nə deyiblər, nə söyiblər, nə inəyiblər, kim xəbər verib, kim deyib, hamısı bax bu flaşkadadır. Başçı gəlsin, cavab versin. Azər, sözüm sənədir Azər. Torpaqları satıb yeməkdən, üzü kraskalı arvadların sifətindən parıldı, sifəti kimi parıldayır sifətin. İkizdür, maa deyirsən, sən anamsan, anaya belə hörmət edirsən, durub arxamca əlavə sözlər danışırsan, deyirsən, o satacaq, torpağı satmaq üçün istəyir. Sənə nə dəxli var, mən torpağı satacam ya əkəcəm, sən torpağı tələb eləyirəm, ver şəhidlərimin adını. İki şəhidə 100 hektar torpaq nədir ki, sizin canınız çıxır vermirsiniz.